Esselamu Aleyküm. Allah nəsib elədi, səhraya cələsi olduq. Allah həmd olsun. İnsan düşünür ki, İslam məhz belə səhralarda doğdu. Allah Subhanahu taala çayları olmayan, sarayları olmayan, rahatlığı olmayan isti bir diyarı seçdi. Sözsüz bu hikmət sahibi olan Allahın seçimidir. İndi bir anlıq düşünürəm, təsəvvür eləyin, səhradasınız. Nə su var, nə kölgə var, nə rahatlıq var, nə bilim, nə ev var, nə telefon var. Bir gördüyünüz qum var, bir də başınızın üstündə səma. Gedirsən, nə əminsən, nə də ümidsiz. Təvəkküldən gözəli varmı? Təvəkkül söz olaraq bir işi başqasına həvalə etmək, başqasına güvənmək, başqasına etibar eləmək deməkdir. Biz Allaha təvəkkül edirik deyəndə məsələni, hər hansı bir işi daha güclü, daha etibarlı olan Allaha buraxırıq. Nəticəni onun ixtiyarına həvalə edirik, ona təslim edirik. Yəni, bir məsələdə, hər hansı bir şeydə, istənilən bir məsələdə üzərimizə düşəni eləyirik. Nəticəni aləmlər Rəbbi olan Allaha həvalə edirik. Onun seçimi bizim üçün kifayətdir. Necə ki, Rəbbimiz Quranda buyurur, وَمَنْ يَتَوَكَّلْ عَلَى اللّٰهِ فَهُوَ حَسْبُهُ. Kim Allaha təvəkkül edərsə, Allah ona yetər, onun üçün kifayətdir. Müdriklərdən biri belə deyərdi, yaşam və ölüm Allahın əlindədir. Bütün işlərimiz Allaha təslim edilməlidir. Malına güvənərsən, azalar. Ağlına güvənərsən, çaşar. Nüfuzuna güvənərsən, alçalar. Kim Allaha güvənər, ona təvəkkül edərsə, nə azalar, nə çaşar, nə də alçalar. Sən əlindən gələni et, qalanını Allaha həvalə elə. Unutmayaq ki, kim Allaha güvənərsə, o insanı Allah əsla və əsla tək qoymaz. Allaha əmanət olun.